Salam dostlar, bugün sizinlə Azərbaycan Respublikasının əhalisi bölməsindən ardıcıl ikinci test tapşırığına baxacağıq. Deyir ki, birinci testdə Azərbaycanda əhalinin sayı 1970-2000-ci illərdə dəyişməzdə düzgün əks etdirən qrafiki müəyyən edin. Əhalinin sayı deyir. Bir şey mən sizə deyim ki, 1990-dan sonra bu müharibə dövrünün çətinliklərində falan bizə təbii artım azalıbdır. Çünki iqtisadi böhran təsir göstəribdir. Bizim təbii artım azalıbdır. Amma ki, təbii artımımız nə qədər azalsa da, yəni mənfi göstərici də heç vaxt olmayıbdır. Yəni ki, təbii artımımızın nə qədər azalsa da, əhalinin sayına təsir edəcək qədər azalmayıb. Bizdə hal-hazırda təbii artım müsbətdir. Və ona görə də bizdə əhalinin sayı hər zaman durmadan artıbdır. Və hal-hazırda da əhalimizin sayı durmadan artır. Yəni 1970-dən 2000-ə qədər və hal-hazırda da əhalimizin sayı durmadan artmağa doğru gedir. Bir də var ikinci tapşırıq. İkinci tapşırıq deyir ki, Azərbaycanın 1990-2000-ci illərdə əhalinin təbii artımının dəyişməsini düzgün əks etdirən qrafik deməlidir. 1990-dan 2000-ə doğru bizdə bayaq da dedik ki, təbii artım azaldı. Bu dövrdə olan iqtisadi çətinliklərə bağlı. Yəni burada D variantını göstəririk. Yəni bizdə təbii artım azaldı, lakin təbii artımımız, yəni bir şey başa düşmək lazımdır ki, bizdə təbii artım Avropa ölkələri kimi, yəni sabit qalmayıbdır. Yəni əhalinin artımında heç bir təsir olmayıbdır. Yəni nə qədər təbii artımımız azalsa da, yəni mənfi təbii artım bizdə heç olmuyor. Yəni müsbət oluyor hər zaman. Və bu da əhalinin sayının artmasına heç bir maneçilik törədə bilməzdi. Lakin yadda saxlayın ki, bizdə təbii artım azaldı D variantı.